Salam aleyküm. Sözünüz neçə gündür. Nə qədər istəyirəm, ha fikirləşirəm bunu çəkməyim, amma məcburam. Hamımız bilir ki, deputat, Azərbaycan Milli Məclisinin deputatımız Fazıl Qəzənfəroğlu Təkad Şahin haqqında yox. Əgər bu məsələ Təkad Şahin məsələsi olsaydı, bəlkə də deyərdim, özü cavab versin, qutarsın, ümumiyyətlə. Bütün Azərbaycan haqqında, Azərbaycanı təhqirləyib bu. Fazıl müəllim, sözüm sizədir. Siz Azərbaycan Respublikasının Milli Məclisində deputatsınız. Siz din xadimi deyilsiniz. Siz nəyə inanırsınız, nəyə inanmırsınız, siz şəxsi sözdə özünüz bilərsiniz. Hər kəs Allah qabağında sorğu sual olunacaq, sizin özünüz bilərsiniz, Allah bilər. Qaldı ki, Azərbaycanın müsəlmanlarının 90% şiyədir. Sizin mələşmək dediyiniz, bambılıq dediyiniz, özünüz mələşən də özünüzsüz, bambıl da özünüzsüz. İstəyirsiniz buna görə, lap məhkəmə də verə bilərsiniz mənə. Bir şey deyim ki, hər halda şiə bugün, dünənin, bugünün məsələsi deyil Azərbaycandakı İmam Hüseyin məclisləri. 1000 ildən çoxdur gəlir. Və siz bugün Türkiyə, dünən Türkiyə gedib, nurçu olub, fetoçu olub gəlibsiniz, elə bilirsiniz ki, hamdan ağıllısınız. Əgər Fətullah Gülən, Fətullah fetoçu olmaq belə xeyirli, belə yaxşı iş olsaydı, Türkiyənin başına oyun gətirməzdilər. Türkiyədə bu hadisələr baş verməzdi. Və yaxud da ki, nurçu olmaq. Nurçudur, fetoçudur, bunlar təriqətli sektadır. Siz sektanın üzvüsünüz. Ona görə normal olan şeylər sizə qəri anormal gəlir. Azərbaycana isə şiəçilik hələ ki şiə olmaq Azərbaycana təhlükə gətirməyib. Azərbaycanı ilk dəfə, belə deyək də, bugünkü Azərbaycanın ta əsasını qoyan, ondan qabaq ki, demirəm, o digər dövlətdə, yəni Azərbaycanın, qədim Azərbaycanda qurulmuş dövlətlərdən demirəm. Azərbaycanın bugünkü dövlətlərində, dövlətinin banisi sayılır, belə əcdadı, nə bilim, vətəni, əsbi, ilk Azərbaycan sayılan Səfəvilər dövlətini Şah İsmayıl qurub və onlar da bu dövləti şiyə üzərində, ideologiyası üzərində qurublar və bu heç də Azərbaycana ziyan gətirməyib, ta o vaxtdan bugünə qədər. Və yaxud Füzuli, Nizami, digər şairlərimiz, siz onları təhqirləyirsiniz, siz onlardan çox belə ağıllısınız, yoxsa Azərbaycana çox onlardan xeyir gətiribsiniz. Siz deputatsınız, gedin, əgər cəsarətiniz çatırsa, bugünkü problemlərdən danışın, millətin bugün çəkdiyi zülmlərdən danışın, sizin seçicilərin sizə verdiyi, bilmirək, indi özünüz bilərsiniz, Allah bilərincə seçilibsiniz, seçicilərin problemlərini həll edin. Hər halda sizi seçən, səs verən, sizi orada deputat eləyən cəmat sizdən sünni şiə söhbətini, nurfetoçu, nə bilim, nəyi gözləmir. Sizdən problemlərin həlli üçün Milli Məclisdə onlara lazım olan qərarların qəbulun gözləyir. Yoxsa sizin üçün gündə mən də varam, mən də varam deyib, gündə bir dənə şey danışıb gündəmə gəlməkdən, şov biznes müğənniləri kimi gündə bir söz deyib gündəmə gəlmək deyil. Deputatın işi siyasətlə məşğul olmaqdır. Və öz millətinə, dövlətinə xeyir gətirən işlə, onun dini inancı bizim üçün maraqlı deyil. Siz də o həmçinin. Qaldı ki, şiəyə, şiəyənin nə olmağına, əhl-i beyt sevgisi, məclisi, ağlamağın nə olmağına, bunun sizə heç dəxli yoxdur. Öz bildiyiniz şiəyə qarışın. Bu tək Hacı Şahinin məsələsi deyil. Şah İsmaildan, ondan da qabaq. Peyğəmbərdən, Həzrət Əlidən, İmam Hüseyindən, İmam Həsəndən bu günə qədər gəlib və qiyamətə qədər də davam eləyəcək. Bilirsiniz nə qədər adamlar, sizdən də betər adamlar, yəni elə iqtidar sahibləri buna qarşı ağız, dil uzadıblar. İndi onlar harda, İmam Hüseyin harda. Ona görə də bekara özü yormayın. Sizlik deyil belə işlər. Sizin biləcəyiniz məsələ deyil bu. Ona görə də məsləhət görərdim ki, siz öz işinizlə məşğul olasınız, özünüzə aid olmayan işlərinə məşğul olmayasınız. Qaldı ki, sizin inancınıza, onu siz bilərsiniz, onu Allah bilər. Cəmaatı təhqir eləməyin, bizim inancımıza təhqir eləməyin. Bu ölkədə yaşayırsınızsa, bu ölkənin əhalisinin, müsəlmanların 90% şiyədir. Belə, yaxşı olar ki,
Arada arada özünüzə hesabat verin. Görün deputat kimi seçicilər sizin nə iş görübsüz. Bu qədər. Sağ olun.